Özünə ana axtarmaq üçün atası ilə Elgizlə izləyə gələn 14 yaşlı Asimanın qəfil ölümünün səbəbi. Az yaşlı oğlunu və dünya işığına məhrum ərini atıb gedən qadın studiyaya gələcəkmi? Evlənmək üçün bizə müraciət edən fiziki məhdudiyyətli Tahir və Nigarın izdivacı baş tutacaqmı? Bugün Elgizlə izlə. Verilişin sponsoru, final yağları, Artex gelləri, təşkilatı dəstək National Prime Hospitaldır.